Şehitler vatan bölünmez. Şehidimiz ölmeyin, çırağımız sönmeyin. Şehitlerimizden hem aziz kardeşimizin paç ruhunu salavatla yad ediyor. Bize namazda iştirak edenler Allah her bize acir verir. Kendi ehli cemaatimizin burada iştirak edenlerin vacibi şer'i meselelerini yerine getirmeyde zahmetli olanların. İnşallah. Allah ordumuza güç kuvvet versin. Devletimizi daha güçlü. Allah ailəsinə səbr mərhəmət eləsin. Allah burada iştirak edənlər hər birinə razı olsun. Allah ölkəmizi daxili və xarici fitnəkar xainlərin şərrindən Ərbin olmaz olsun deyirik. Azərbaycan bayrağını bir xatirə olaraq sizin icazənizlə səfərləyə yedi il sinif rəhbəri olmuşam. Şükür gözümüz yollardan çəkildi. Bugün Ali Başkomandanımız ölkənin birinci əskəri Aziz İlham, sənə təşəkkür edirəm. Sənə təşəkkür edirəm Azad Qarabağıma görə. Sənə təşəkkür edirəm. Şəhid qardaşımın nəhayət nəşini tapdığına görə, onu məzar sahibi etdiyinə görə mən fəxr edirəm səninlə. Mən fəxr edirəm belə bir şəhidin, belə bir igidin qardaşıyam. Onun müəllimi olmuşam. Bir daha hökumətimizə Azərbaycan əskərinə deyirəm, alqış sənə, Azərbaycan əskəri, yaşasın azad Azərbaycan, müstəqil Azərbaycan, yaşasın onun böyük prezidenti İlham Əliyev cənabları.